Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu ilin oktyabr ayına dək olan dövr ərzində hərbi xidmətdən yayınma halları ilə bağlı 56 cinayət işi başlanıb. Mətbuat az xəbər verir ki, bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, baş idarədə qeyd olunan sahədə qanunvericiliyin tələblərinin pozulması faktları üzrə sıxlıqdan daxil olmuş 29 material üzrə araşdırma aparılıb. Bundan başqa, baş idarənin E-161 qaynar xətt əlaqə mərkəzindən daxil olmuş məlumatlar və vətəndaş müraciətləri əsasında 33 material üzrə araşdırma araşdırılıb, həmin materiallardan 8 üzrə cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Digər materiallar üzrə isə araşdırma davam etdirilir. Habelə, 2 material üzrə digər prokuror təsir tədbirləri tətbiq olunub. Qeyd olunan dövr ərzində aşkar olunmuş qanun pozuntularının onları doğuran səbəb və şəraitin aradan qaldırılması məqsədilə isə qurumun 5 əməkdaşı barəsində təqdimat verilib.